Oğuz rayonunda ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə səhər saatlarında Oğuz-Şəki avtomobil yolunun rayon ərazisindən keçən hissəsində qeydə alınıb. Baş verən yol qəzasında ölən və yaralanan şəxslərin polis əməkdaşı olduğu məlum olub. Qəzada ölən 1995-ci il təvəllüdlü Şamxal Seydəliyev, xəsarət alan isə 1998-ci il təvəllüdlü İbrahim Səfərovdur. Onlar Oğuz rayon polis şöbəsinin əməkdaşlarıdır. Faktla bağlı Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb. Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Şəki Regional Qrupunun baş inspektoru, polis baş leytinantı Mahir Məsimov faktı təsdiqləyib.